Ukrayna'nın Odessa şəhərində bir neçə min sakin şəhəri və ölkəni istənilən təhlükədən müdafiə etməyə hazır olduqlarını nümayiş etdirmək üçün bazar günü keçirilən birlik yürüyüşündə iştirak ediblər. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, tədbirdə 2000-ə, Dumanın dediyinə görə isə 3000-ə yaxın adam iştirak edib. Aksiyanın sonunda iştirakçılar piləkənlərdən 100 metrdən artıq Ukrayna bayraqlarını açıblar. Aksiya təşkilatçılarının sözlərinə görə Odessa sakinləri bir-birinin dəstəyini hiss etmək və birliyi nümayiş etdirmək üçün birlikdə küçələrə çıxıblar. İştirakçılar Ukraynanı heç kimə verməyəcəyik. Həmçinin bundan əlavə bir neçə şuarlar səsləndiriblər. Odessa'nın Belarus icması yürüşdə fəal iştirak edib. Bir qrup Belarus öz dövlət bayraqlarını daşıyaraq mümkün geniş miqyaslı işğal halında Ukraynaya dəstək verəcəklərini bəyan ediblər. Koloniyada həmçinin hərbi kursantlar, antiterror əməliyyatının iştirakçıları, hərbi kapellalar, məcburi köçkünlər və başqaları iştirak ediblər. На восьми сотни! Тричи! Слава!